Siz bütün qaydalara əməl eləmisiniz? Ay dedin dura qarqada. Siz bütün qaydalara əməl eləmisiniz? Qanunsuz hərəkət eləmə dedim sən. Saat neçədir ki siz məni çıxardırsınız belə? Sən gedəndə keçmə. Mən bilmirəm sən kimsən elə. Siz baxın mən bilmirəm lazım sənin adın yoxdur burada. Siz bir dəqiqə siz niyə onu otağınızda yazırsınız? Siz niyə onu müşahidəçilərin yanında yazmırsınız? Kopyanı otaqda yazır keç içəri qırağa bax. Siz o karbonlaşdırılmış kağızları görmüsünüz müşahidəçilər? Çıxıb qırağa olmaz da bu da bax. Görmüsünüz karbonlaşdırılmış kağızları? Niyə göstərməmisiniz? Kes qırağa. Saat 10-dur. Siz bizim protokolları niyə vermirsiniz? Mən heç yerə çıxmıram. Öz başına girmə. Protokol... Sən bilmirəm bura niyə görmürsən? Mən vəkiləm. Vəkil deyirsən sən, xahiş edirəm. Yalan danış. Yalan danışmasan burada bilinmir burada. Siz DSK-nın sənədinə yalan deyirsiniz. Bunu mənə DSK verib. Mən... Və siz bunu gəlib, qəbul eləmirsiniz. Qeyd eləyərdin ki, mən gəlmişəm. Mən bura nəyə görə gəlmişəm? Çünki problemə görə gəlmişəm. Siz qayda pozmasaydınız mən bura gəlməzdim. Mən qayda sən pozdan gəlirəm. Müşahidəçilərim çağırıb çünki kes, qayda pozdum. Kes, kes, xahiş edirəm. Mən çıxmıram heç yerə. Siz öz başına qlaqlama da. Siz göstərin karbonlaşdırılmış. Ver, bu dəqiqə göstərəcəm amma göstər. Sən ixtiyarın yoxdur kes qırağa. Kes qırağa dedim sənə. Bu yaxşıdır bəs də bu. Tamam. Buyur. Sən təxribata gəlmişsən, mən bilirəm. Təxribata gəlməmişəm. Sən təxribata siz əməl eləməmisən. Heç nə əməl eləməmisən. Sən təxribata gəlmişsən. Mən səbəbi bilirəm, üzü görən kimi tanıdım. Bunlar qayda ilə açılmayıb da. Hamısı qaydasında açılır. Kes qırağa.